Prezident İlham Əliyevin tapşırığına uyğun olaraq xüsusilə sərhəd yanı kəndlərin mavi yanacaqla təmin olunması davam edir. Gədəbəyin Ermənistanla sərhəddə yerləşən Şınıq bölgəsi mərhələli şəkildə qazlaşdırılır. Daha 9 yaşayış məntəqəsinin sakinləri qazla təminata seviniblər. Bu günə kimi kəndin sakinləri ən ağır vəziyyətdə yaşayırdı. Yanacaq yox idi. Ancaq məcburiyyət qarşısına qalıb çöllərdə o yaşılıqları məhv eləməkdən başqa bizim özgə əlacımız yox idi. Rayonun Fərzalı, Çayrəsullu, İsallı, Göyəlli, Göyəmli, Zamanlı, Arabaçı, Bəydəmirli və Turşsu kəndlərində sakinlərin çətinlikləri arxada qalıb. Bugün əsr toy bayramdır bizim Şınıq cəmaatı üçün. Bildiyiniz kimi bura Ermənistanla həmsərhəd bölgədir. Biz Kiçik Qafqazın üzərində yaşadığımız üçün bizim qış mövsümü cəmaata çox ağırlıq və çətinlik verdiyinə görə. Bu, cəmaatın bugün toy bayramıdır. Kəndlərin qazlaşdırılması üçün 106 kilometrdən artıq müxtəlif diametrli polietilin və metal borularla daşıyıcı eləcə də paylayıcı qaz xətləri çəkilib. 852 mənzildə sayğac və fərdi tənzimləyici quraşdırılıb. İşlər Şınıq bölgəsinin daha bir neçə kəndində davam edir. Qeyd edim ki, Şınıq bölgəsi 26 yaşayış məntəqəsindən ibarətdir. 7 yaşayış məntəqəsi Şınıq kəndi daxil olmaqla qazlaşdırılaraq təbii qazla təmin olunubdur. 19 yaşayış məntəqəsində qazlaşma işləri aparılır. 9 yaşayış məntəqəsində Fərzalı, Zamanlı, İsalı, Çayrəsullu və digər 9 yaşayış məntəqələrində təbii qazın verilişi bugün təmin olunur. Digər 10 yaşayış məntəqəsində də son tamamlama işləri gedir. Bundan əlavə Gədəbəy rayonunun Çaldaş və Səbəkkeşməz yaşayış məntəqələrində qazlaşması 2018-ci ildə yekunlaşdırılacaqdır. Qaz verilişi münasibəti ilə təşkil olunan mərasimdə Gədəbəydə 109 yaşayış məntəqəsindən 45-nin qazlaşdırıldığı və abonentlərin sayının 12 minə çatdığı vurgulanıb. Rəmzi məşəlin alovlandırılması və evlərdə qaz sobalarının yandırılmasından sonra sakinlərə qaz təhlükəsizliyi ilə bağlı məlumatlar verilib. Vəfa Şairova, Natiq Hüseyn, Ceyhun Elbrusoğlu, Gədəbəy.